Salam aleyküm yoldaşlar. Artık ikinci verilişimizi izliyorsunuz. Hamınızı salamlayıram. Sizinle ben yine Orxan. Ben cedvəl hazırlamışam bu amortizasiya xidmətləri ilə bağlı. Bura həm benzini qatmışam, həm də benzini qatmamışam. Yani hər iki hesablama var. Bunlarla sizi tanış eləmək istəyirəm. Qeyd elədiyim məlumatlar, deməli, öz maşınında olan məlumatlar, yəni məndə Priora'da 2012-ci il 200 min probeq var hal-hazırda. Olana hesablamışam. Gündəlik, deməli, bu faylda, deməli, məlumatları qeyd eləmişəm. Gündəlik 200 kilometr sürən maşın kimi. Yəni gündə bu maşın 200 kilometr yol gedir. Amma bir şərtlə. Ayda cəmi 23 gün hesablamışam. Yəni 6 bazarlar bu insan dincəlcidir, ağadan var kimi. İllikdəki cəmi 264 gün hesablamışam. 264 gün, yəni eynən, yəni 365 hesablamışam, 264 gün. Bu da deməli gündəlik 200 kilometr yol sürəndə 23 günə 54.600 kilometr aylıq, yəni illik isə 55.200. Bu barədə məlumatlar var faylda. Mən faylı həm vlajit eləyirəm bura, həm də belə istəsəz aşağıda mən onu qeyd eləyəcəm, hardan ki girib yükləyə bilərsiniz. Deməli, başlayaq belə. Başlayaq. Cəmi 9 dənə punktumuz var. Çox rahat, bəsit, sadə. Çox başınızı ağrımatmaq istəmirəm. Kilometrə qədər düşməmişəm. Gündəlik 200 kilometrin hesablamasını aparmışam. Yenə deyirəm, öz maşında Priora'da. Məsələn, gün ərzində 200 kilometr yol gəlirsən, deməli, 16 litr təxminən benzin edir. Bu da 14 manat 50 qəpik təxmin edir. Ayda bu təxminən edir 330 manat. İlə isə 4000 manata yaxın pul edir. Yağı, deməli, 200 kilometrə təxminən günə 2 manat bizə pul lazım olacaq. Aya təxminən bu eləyir 46 manat. Təkərlərə günə təxminən 1 manata yaxın pul sərf olunur. Aya 22-23 manata yaxın pula deyir ki, ildə biz hər il təkərlərimizi dəyişə bilək. Bu da təxminən 260-270 manat pula deyir. Sveçadır, babindir, naklatqalardır, balans razbalı. Bunları hamısını mən bir yerə yığmışam. Buna təxminən 200 kilometrə 1 manat sərf olunacaq. Daya 23 manat edir. Piridokda, məsəl üçün, qranatlarda, nakanistiklar, poliniklar və s. Bunları qatmışam. Bu da təxminən 60-70 qəpik günə pul edir. 200 kilometr yola dinamod, akumulator, lampıçkaların dəyişilməsi belə. Bu işlərə də təxminən bu qədər pul ayırmışam. Yəni, bunları mən bu vəsaitlər hamısını təxminən öz maşımda bu vaxta kimi nə ki dəyişmişəm, onlar hamısını yazmışam mən özümdə. Onlara uyğun təxminən, belə deyim, açıqlar aparım. Qosboşluna, yəni ki, sosial fonddur, lisensiyadır, taksiya, paulardır. Məsəl üçün, 10 manat aylıq sosial fondu ödəyirik, səhv etmirəmsə 30 manatdır da kvartal. 3 aylıq 30 manatdır. Bu da aya 10 manat edir. 9 manatdakı fərqlənmə nişanıdır. Bu da edir 19 manat təxminən. Aylıq günə də edir bu 85 qəpik. Straxovka plus texasmotor. Təzə maşınları bura aid eləməmişəm. Təzə maşında, məsəl üçün, texasmotor 5 ildən sonra keçirsin. Amma belə köhnə maşınlar texasmotordur plus straxovka. Hər il keçirilir də bunlar. Bu da təxminən 1.6 motora 100 manata yaxın pul edir. 30-40 manat texas motordur, 60-70 manatdakı, belə deyim, straxovka. İcbari sığortada, yəni o kaskonu nəzərə almamışam. Bu da günə 37 qəpiyi təxminən falan, 38 qəpiyidir. Motorun remenini, pompasının dəyişilməsi, usta pulu ilə bir yerdə təxminən gəlir çıxır. İldə bir dəfə belə 40 min kilometrdən bir dəyişsək, təxminən edir 150 manat pul edir.
55.000 kilometre hesablamışam ki, təxminən 235 manat pul edir. Bunu da burada qeyd eləmişəm. Ümumilikdə, yəni summada benzinlə, plus da ki, nə üstünə gəlmişəm? Deməli, 10% üstünə gəlmişəm ki, nəyə ki hesablamamışam. Burada bu məsəl üçün, moykanı mən hesablamamışam. Adam var özü yür maşınım, adam var 3 manatlıq moykaya aparır, adam var 6 manatlıq moykaya. Ona görə bunları hesablamamışam da. Bu plus da 10% gəlmişəm ki, nəyə ki hesablamamışam. Yəni bunu günə, yəni 2 manat əlavə, belə deyim, hesablamadıqlarımı gəlmişəm üstünə. Deməli, benzinlə bir yerdə gündəlik bizim rəsxodumuz 200 kilometre 24 manata yaxındır. Çünki benzinə bir 15 manata yaxın pul gedir. Benzinsiz sıf bizim, deməli, 8 manata yaxın pulumuz gedir. Bunu da burada qeyd eləmişəm. İllikdə nə qədər gedir, onu da baxa bilərsiniz. Bir dənə burada, deməli, taksinin faizini hesablamamışam. Taksiyə nə qədər, yəni, belə deyim də, bu tariflər yoxdur ki, məsəl üçün, bəzi taksi şirkətləri var 20% tutur, bəziləri 12%, bəziləri 10%. Onların növbəti verilişlərimizdə, belə deyim, danışacaq. Vəssalam, bu qədər. Xoşunuza gəldisə, like qoya bilərsiniz və yaxud da ki, podpisasiya edin ki, inşallah gələn həftə bundan da daha maraqlı mövzuları toxunacaq. Əvvəlcədən demək istəmirəm, qoy sir qalsın. İnşallah gələn həftə belə maraqlı videolarla yenə də bölüşəcəm. Salamat qalın, hələlik.